Gecəmizin ilk sevgi nəğməsi səslənəcək. Maestro, buyurun. Günlər arzulayıram. Nə gözəl şeylər var, mənə sizə arzulayırlar. Xoşbəxt olun, öpürəm sizin hamınızı. İkinizi də öpürəm, bağrıma basıram. Elçanım, Allah sizi xoşbəxt eləsin. Təbrik edirəm bir də. Çox sağ olun. Əziz qonaqlar, xoş gördük, xoş gəlmisiniz. Mən Gəncədə xoşbəxtlik arzulayıram. Allah onlara xeyir versin. Xayrə xanım, gözün aydın olsun. Nazlı xanım, gözün aydın olsun. Naimə xanım, gözünüz aydın olsun. Təbrik edirəm. Can sağlığı, uzun ömür. Qonaqlar da çox sağ olun deyirəm ki, sahib gəlmişsiniz. Sağ olun. Mən də hamıya xoş gəldin deyirəm, axşamın xeyir. Mən ürəkdən arzu edirəm bütün subaylara bu xeyir işlər qismət olsun. Mən iki evladı, iki ailə başçılarını təbrik edirəm ürəkdən. Allah o cavanları onlara çox görməsin. Allah xoşbəxt eləsin. Araba çox sağ olun. Allah çəkdiyin əziyyətləri də qoymasın. Allah sizə dolu göz versin. Günel on günü sağ olun. Çox sağ olun, xoş gəlmisiniz. Və eyni zamanda mən hansı masa ətrafında əyləşiblərsə, Allah verər əmrə dəvət edəcəm. Həsən əmi, Bəxtiyar əmi, sizləri də gözləyirik səhnəmizdə. Zəhmət olmasa bura baxın. Ya yaxın olun. Bura baxın. Xoş gəlmisiniz, Allah xoşbəxt eləsin. Axşamınız xeyir, dəyərli dostlar, qohumlar. Bu məclisə hamı biz deyib, bizi deyib gəliblər. Əsməri, Elşəni deyib gəliblər. Gələn ayaqlarınız var olsun. Kim bizim ailəyə, bizim övladlarımıza dəyər veribsə, Allah da onlara dəyər versin. Allah bütün qapılara belə toylardan qismət eləsin. Mənim qardaşımın uzaqda olmağı biraz məni həyəcanlandırır, biraz da narahatlıq yaradır. Onun yerinə o mənim ata əvəzimdir, Elçin qardaşımdır. Mənim oğlumu böyüdən, mənim oğlumu bəsləyən, ona həm dayılıq, həm atalıq eləyən Elçini buradan salamlayıram. Qardaş, zəhmətli halaldır. Anamdan halallıq istəyirəm. Dostlar, hər birinizi xoş gördük. Var olun. Allah Teala o iki dənə balamızı xoşbəxt eləsin. Elşənim, Əsmərim, bir ömür sevgi dolu həyatla həyatınız davam eləsin. Bugün bir-birinizə ki, nə qədər sevgi dolu baxışlarla baxırsınız, bir ömürdə o sevgi sizin üzünüzdən, çöhrənizdən əskik olmasın. Ən pis sözünüz, ən acı sözünüz can olsun deyirəm. Əsmərim qızım, mənim evimə həm gəlin gəlirsən, həm qızım gəlirsən. Qədəmlərin mübarək olsun mənim balam. Xoş gəlirsən, səfa gətirirsən. Allah bütün analara bugündən qismət olsun. Günel xanım, Allah iki tərəfimizə də xeyir versin. Gələn bütün qonaqlarım qarşısında baş əyirəm, var olun. Təşəkkür edirəm. Elnara xanım, başda olmaqla hamınızı, Manat bəy, adını çəkmədiyim bir-bir hamınızı çəkəcəm. Hamınızı xoş gördük. Övladlarınızın xoş günündə sənət adamları, jurnalistlər, qohumlar, dostlar, qonşular, kimi unutduqsa hamınızdan üzr istəyirik. Hamınızın o ən gözəl günlərində biz də gələk iştirak edirik. Toyumuz mübarək olsun deyirəm. Allah xeyir versin deyirəm.